Burada risk. Cibi ve doldurarak isti. Yine her yanı büyüyübdü toz dumaya çiskin. Bu track kalıbı dondurarak hissettirir. Sana ne viski ne kenevisti. Ama yeri yer deri katlarına. Niye ser iratta tarif aktarırlar? Dindeki dırnak arası pehlivanların. Heç bir elifba bilmirlər ama herif aktarırlar. Çok vaxt ortalıqda yoxuq. Ona göre deyirlər ki bacarmırsan boxu. Satana çak ya çatmayana daşa. Tutmadısa yaşa. Öz hayatımı boxuy ve oxuyuram. Mısır rapi de meyhallı. Bunu da qeyd al ki evime deyip aldım. Dinledim sizin yeni nesili lazımdı. Yeni nesilin yeni deneyim. Burada biri birini gemirir ve ne bilir. Bunlar old school'dan amısıdır rapi minib. Rahat. Yeniden check this down. Aha. Yine de check this out. Burada biri birini gemirir ve ne bilir. Bunlar old school'dan anısıdır hep emini bırakan. Yeniden check this out. Aha. Yine de check this out. Kaydı bindi izlerimle kütle bilmir isteyinle. Buradaki irgim istedir ki yoktur ringim isten ispek. Buna ciddi yanaş. Rap'e hobi kimi bakmak lazım değil. Erik Bab senle CV istemizse. Bu geniz bir flow. Yok bundan felise melisi. Derinden üzen de bizim eli melisin bu. Bir səhvisi də bizim içimizdə 7-24 oturur yüreğimə ilham verisi bro. Bizimlə tən nesili dələsi bu. Ki kəsəsin sus nə həvəsi bu. Nə həlləsin bu məhəlləsində sərtəciyyətlə. Böyən uşağı qıraqda göt böt əfəlləsin qoyma. Vecinə nə ki onların ən gec uğuru tapır əcinədən. Bizən səciyyələndirici səciyyələr biz. O dar dalandakı əcinələr biz. Demeyim bu körlüyür zövkümüzü. Qəbul etməsəydi hip hop da söndü ümid. Yav bak bir giden düz. Bura kimi bilməliydin. Əfsanələr ölmür öldürülür. Burada biri birini gəmirir və nə bilir. Bunlar old school'dan amısıdır rap əminib. Rahat. Yeniden check this out. Aha. Yeniden check this out. Burada biri birini gəmirir və nə bilir. Bunlar old school'dan amısıdır rap əminib. Rahat. Yeniden check this out. Aha.